Salam Naxçıvan Televiziyasının əziz və dəyərli izləyiciləri. Sizləri Psixoloq Saadı verilişində xoş gördük. Bugün artıq verilişimizin növbəti sayı ilə sizlərin görüşünə gəlmişik. Keçən verilişimizdə də qeyd etdiyimiz kimi verilişimizin əsas məqsədi cəmiyyətimizin psixoloji və pedaqoji baxımından maariflənməsinə dəstək olmaqdır. Biz bugün məktəbə qədər yaş dövrü haqqında müzakirələr aparacaq. Elə müzakirələrimizə keçməzdən öncə istərdim ki, qonaqlarımızı sizlərə təqdim edim. Qonaqlarımız psixoloji üzrə fəlsəfə doktoru Çapay Quliyev, Naxçıvan şəhəri 15 nömrəli uşaq bağçasının müdiri Afaq Ümbətova və pedaqojika və psixologiya kafedrasının müəllimi defektoloq logoped Almaz Məmmədovadır. Hər birinizi xoş gördük, xoş gəlmisiniz. Biz bugün məktəbə qədər yaş dövrü haqqında müzakirələr aparacağıq. Artıq keçən verilişimizdə ikən uşaqlıq yaş dövrünün xüsusiyyətlərinə toxunduq. Bugün isə bu yaş dövrünün xüsusiyyətlərindən danışacaq. Bu yaş dövrü 3-6 yaşı əhatə edir və mütəxəssislərin də qeyd etdiyi kimi bu yaş dövrü şəxsiyyətin inkişafında, onun təşəkkülündə məhsuldar dövr hesab olunur. Biz bu yaş dövründə uşaqların istər fiziki cəhətdən, istər psixi cəhətdən, istər də sosial cəhətdən inkişafında fərqləri görə bilərik. Əsasən də bu fərqlər fiziki inkişafda daha çox nəzərə çarpır. Məsələn, onların boyunun sürətlə artması, onların çəkisinin artması daha çox diqqəti cəlb edir. Bu yaş dövründə uşaqlar həmçinin erkən uşaqlıq yaş dövründə öyrəndikləri bilik və bacarıqları inkişaf etdirməklə yanaşı, həmçinin yeni-yeni bilik və bacarıqlara da yiyələnirlər. Məsələn, bu dövrdə ilk olaraq onlarda dünya görüşünün konturları yaranmağa başlayır, artıq psixi proseslərdən hafizə mərkəzi yer tutmağa başlayır, təxəyyül fəaliyyətə qoşulur və uşaqlarda yaradıcılığın vasitəsinə çevrilir. İlk olaraq onlarda idrak maraqları yaranmağa başlayır. Həmçinin bu yaş dövründə biz uşaqların yeni fəaliyyət növlərinə qoşulduğunu da görə bilərik. Məsələn, uşaqlar artıq applikasiya, kəsmə, rəsim, çəkmə kimi bacarıqlarla yanaşı, həmçinin onlarda təlim fəaliyyətinin elementlərinə də yerləşmiş olurlar. Elə biz bu dövr haqqında daha ətraflı şəkildə mütəxəssislərimizlə müzakirələr aparacağıq. Elə istərdim ki, ilk olaraq bu yaş dövrünün ümumi inkişaf qanuna uyğunluqları nələrdir? Valideynlər bu yaş dövründən nələri nəzərə almalıdırlar? Psixoloqumuz Sabay müəllim daha ətraflı şəkildə məlumat versin. Valideynlərimizin bu istiqamətdə maariflənməsinə çox böyük ehtiyac və zərurət var. Siz də qeyd etdiyiniz kimi bu yaş dövrü bütün istiqamətlər üzrə sensitiv dövr sayılır və bu dövrdə xüsusilə həmin dövrün ümumi inkişaf qanunluqları nəzərə alınaraq bu haqda bilgilərə söykənərək əsaslı şəkildə ona yanaşmaq, mən düşünürəm ki, valideynlərimiz üçün öz uşaqlarını daha yaxşı formalaşdırmaq, daha yaxşı başa düşmək, anlamaq, onların inkişafına bir növ müsbət mənada təkən vermək üçün əsaslı təsir edəcəkdir. Və həmin yaş dövr, bu yaş dövründə əsasən siz fiziki inkişafdan danışdınız. Təbii ki, uşağın bu yaş dövründə fiziki inkişafında həddən artıq, deməli, biz sürətli inkişafı müşahidə edirik. Və niyə fiziki inkişafda müəyyən göstəriciləri biz mütləq şəkildə, belə deyək, dinamikada izləməliyik? Bu özü ciddi bir sualdır. Çünki uşağın fiziki, fizioloji, bioloji inkişafı ilə onun psixoloji inkişafı birbaşa qarşılıqlı vəhdətdədir və uşağın ümumi, deyək ki, onun bu yaş dövründə fiziki baxımdan inkişafını təmin edəcək amillərin nəzərə alınması və yaxud da alınmaması, məsələn, əgər alınmırsa, bu təbii ki, gələcəkdə onun fiziki inkişafında müəyyən problemlərin yaranmasına və təbii ki, belə deyək, qarşılıqlı vəhdət halında olan psixi proseslərin də inkişafında müəyyən problemlərin ortaya çıxması, yəni inkişaf ləngimələrinin və yaxud da digər psixi problemlərin ortaya çıxmasına səbəb olacaqdır. Ona görə də bu yaş dövründə bizim valideynlərimiz gərək uşaqların fiziki inkişafı üçün lazım olan şəraiti müsbət mənada yarada bilsinlər. Onların qidalanmasına, onların hərəkətliyinin düzgün şəkildə təmin olunmasına, onların yuxu rejiminə, onların istirahətlərinə, bunlara xüsusi olaraq və eyni zamanda gün rejimlərinə xüsusi olaraq nəzarət etsinlər. Yəni mütləq şəkildə uşağın həyatının gündəlik olaraq sistemli şəkildə planlaşdırılması onun ümumi inkişafına və xüsusilə də fiziki inkişafına həddən artıq müsbət təsirini göstərir. Təbii ki, bu yaş dövrünün göstəricilərindən biri onlarda sensor inkişafla bağlıdır. Biz çox yaxşı bilirik ki, duyğuların inkişafı həmin yaş dövrü üçün çox xarakterikdir və həmin yaş dövründə xüsusi olaraq görmə duyğusunun inkişafı, eşitmə duyğusunun inkişafı, toxunma duyğusunun inkişafı, bunlar çox deməli aktuallıq kəsb edir və hər bir valideyn bu duyğuların inkişaf, belə deyək, qayğısına qalmalıdır. Necə qalmalıdır? Təbii ki, valideynlər
da sual yarana bilər ki, axı biz psixoloq deyilik, mütəxəssis deyilik, pedagog deyilik, çoxumuz işimizlə, sahamızla bağlı olaraq biz uşağımızda necə buna yanaşa bilərik? Təbii ki, məsələn, mən sayədə bir neçə misallar üzərində, həyati misallar üzərində izah etmək istəyirəm. Məsələn, bugün bir sıra məsələn, evlərdə, ailələrdə biz işıqlanmanın zayıf olmasına şahid oluruq. Məsələn, deyək ki, elə ailələr vardır ki, evdə məsələn, işıqlanmanı həddən artıq zayıf edirlər. Xüsusilə, əgər az yaşlı uşaqlar, xüsusən də 3-6 yaşlı uşaqlar əgər vardırsa evdə, ailədə, həmin dövrdə məsələn, onlar düşünməlidir ki, o yaş dövründə duyğuların, xüsusən görmə duyğusunun inkişafı birbaşa olaraq o işıqlanmanın təsiri altında formalaşır. Yəni, bunun normadan az olması, eyni zamanda normadan artıq olması hər ikisi uşaqda müəyyən deyək ki, həmin duyğu üzünün inkişafına mənfi təsirini göstərəcəkdir. Və həddən artıq deyək ki, uşaq müəyyən bir cisimi, əşyanı, nə isə, məsələn, görmə, yaxşı görmək istəyirsə, təbii ki, uzun müddət öz deyək ki, görmə fokuslanmasını onun üzərinə cəmləşdirəcəkdir. Yaxşı işıqlanma olmayanda təbii ki, burada gözün yorulması halı müşahidə olunur. Yəni, valideynlər xüsusi olaraq buna diqqət etməlidirlər. Eyni zamanda, məsələn, uşaqların hərəkətliliyi burada təmin olunmalıdır. Düzdür, biz hərəkətlilik dediyimiz zaman burada, belə deyək, məqsədə yönəlmiş şəkildə hərəkətlilikdən söhbət edirik. Yəni, məsələn, hərəkət dediyimizdə uşaq davamlı və yaxud da belə deyək, hansısa bir mahiyyətə yönəlmiş hərəkət etmirsə, təbii ki, bunu sistemləşdirib elə bir hala salmaq lazımdır ki, yəni valideyn nəzarəti altındakı uşaq hərəkətləri mütləq elə tənzimlənsin ki, onun bayaq da qeyd etdiyim kimi həm fiziki baxımdan, həm emosional baxımdan, həm psixi baxımdan ümumiyyətlə hər tərəfin inkişafını təmin edə bilsin. Yəni uşaq bu hərəkətlilik prosesində mütləq şəkildə sadəcə olaraq mənasız hərəkətlər deyil, öyrənmə istiqamətində hərəkətlərə yönəlmiş olsunlar ki, uşağın belə deyə, inkişafına birbaşa olaraq bu təsir göstərsin. Eyni zamanda həmin dövrün səciyyəvi xüsusiyyətlərindən biri emosional iradi sahənin formalaşmasıdır. Biz çox yaxşı bilirik ki, uşaq deməli, öz ailəsi ilə emosional münasibətlərdədir və ananın, atanın, burada digər ailə üzvlərinin nümunəsində, yəni burada çalışmaq lazımdır ki, mütləq şəkildə uşaqla münasibətdə müəyyən qanunluqları biz gözləyək. Yəni nələri, misal üçün, yenə də mən bunu istəyərdim, mən misallarla izah edim. Məsələn, deyək ki, uşaqlar da həmin dövrdə, xüsusən 3 yaşdan sonra, məsələn, utancaqlıq hissi başlayır formalaşmağa. Onlarda məsuliyyət hissi başlayır formalaşmağa. Borc hissi başlayır formalaşmağa. Və biz əgər uşağımızda hər hansı bir, deyək ki, yanlış bir hərəkəti, uyğun olmayan bir davranışı görürüksə, təbii ki, ona münasibətimizi də elə şəkildə bildirməliyik ki, uşaqda utancaqlıq hissi təbii ki, formalaşsın. Bu çox yaxşı bir haldır. Lakin bu ifrat halda özünü göstərməsin. Və yaxud da, məsələn, biz borc hissini onda formalaşdırırıq, amma borc hissini elə formalaşdırmalıyıq ki, o gələcəkdə uşağa müəyyən, məsələn, zərərlər verməsin. Məsuliyyət hissi. Məsuliyyət hissi çox yaxşı bir şeydir. Bilirik ki, məsuliyyət insan üçün əhəmiyyətli bir, belə deyək, həm də xarakter əlamətidir. Lakin, məsələn, həddən artıq məsuliyyətliliyin formalaşdırılması təbii ki, bu yenə də müəyyən fəsadlar yaradacaqdır. Yəni, uşaq artıq, belə deyək, bir növ güvənsiz yanaşacaqdır öz etdiyi davranışlara, atdığı addımlara və s. Və təbii ki, həddən artıq, belə deyək, utancaqlıq hissini yerli-yersiz uşağı danlamaq, məsələn, yerli-yersiz ona qadağalar qoymaq həmin yaş dövründə, bu dövrdə artıq uşaqda müəyyən mənada uşağın özünə güvən halını aşağı salacaq. Məktəbə qədər yaş dövrü həmçinin uşaqların cəmiyyət həyatında iştirakı üçün də iki mərhələ hesab olunur. Yəni, bu yaş dövrünün sonunda uşaqların inkişafında özünü göstərən üstünlüklər, onların anatomik, fiziki, eyni zamanda sosial və psixi inkişafla imkanları da onların belə deyək, məktəbə hazırlığını şərtləndirir. Yəni, inkişafının ilk 6 ilində, həyatının ilk 6 ilində uşağın əldə etdiyi təsəvvürlər, onun qazandığı biliklər elə məktəbə hazırlığı, məktəbə keçkinliyin iş göstəriciləri hesab olunur. Ona görə də biz elə məktəbə qədər yaş dövrünü həmçinin kiçik məktəb yaş dövrünün başlanğıcı da hesab edə bilərik. Elə uşaqların bu cür biliklərə yiyələnməsində məktəbə qədər müəssisələrin də rolu az deyil. Elə istərim ki, elə bir mütəxəssis olaraq bu yaş dövründə təlim-tərbiyə prosesi necə qurulur, bu haqda danışaq Safa xanım. Məktəbə qədər dövrdə, yaş dövründə uşaqların əvvəlcə əqli inkişaf səviyyəsini müəyyən etdikdən sonra bizdə düşüncə yaranmalıdır ki, uşaqlara hansı biliklər nə səviyyədə çatdırılmalıdır. İlkin olaraq onu müəyyənləşdirməliyik ki, uşağa çatdırılan informasiya dəqiq və düzgünlüyü ilə mütəşəkkil şəkildə təşkil olunmuş olsun.
Tərbiyyəçi müəllim məktəbə qədər müəssisələrdə səlis nitqi və xüsusi bacarığı ilə uşaqlara bu bilik və bacarıqları çatdıran şəxsdir. Bu məqsədlə məktəbə qədər müəssisələrdə tərbiyyəçi müəllimlərin öhdəsinə xüsusi iş düşür. Məktəbə qədər təhsil müəssisələrində məktəbə qədər təhsil vasitəsi ilə uşaqların əqli, fiziki inkişafı, onların yaradıcı fəaliyyəti və ilkin həyati yaradıcı bacarıqları, ilkin potensialları formalaşdırılır. 1-3 yaş dövrü uşaqlarda məktəbə qədər hazırlıq dövründə xüsusi bacarıqlar inkişaf etdirilir. Bunlardan ən ümumdə göstəricisi uşaqların əşyavi manipulyativ fəaliyyətini göstərmək olar. 1-3 yaş dövründə uşaqlar oyun fəaliyyətində daha çox sökülüb yığılan konstruktiv tipli oyun fəaliyyətlərinə daha çox üstünlük verirlər. Həmçinin böyüklərin fəaliyyəti ilə, böyüklərlə birgə fəaliyyət əsas üstünlük tutur. Eyni zamanda 1-3 yaş dövrü uşaqların musiqi və nağılın məzmununun dərk edilməsində əsas rolu göstərir ki, 3-6 yaş dövrü artıq uşaqlarda bu biliklər 1-3 yaşından formalaşdırılmağa başlamışdır. Məktəbə qədər müəssisələrdə 3-6 yaşlı uşaqların təlim prosesi zamanı təlim yükü əvvəlcədən müəyyən olunmuş nəticələr əsasında qurulur. Artıq 3-6 yaşlı uşağın həyatında oyun əhəmiyyətli rol kəsb etsə də, yeni inkişaf sahələri üzrə yeni yaradıcı potensiallar müəyyənləşir. 3-6 yaş dövrü uşaqların həyatında bu dövrdə ilkin əmək bacarıqlarının mürəkkəb forması formalaşmağa başlayır. Eyni zamanda təsviri fəaliyyəti, bədii təfəkkürün inkişafı, riyazi və məntiqi bacarıqlar formalaşmağa başlayır. Məktəbə qədər dövrdə 3-6 yaşlı uşaqlar artıq ilkin bacarıqlara 1-3 yaşında formalaşmış, yaranmış olduğu halda yeni bacarıqlar da yaranmağa başlayır. Həmin bacarıqlar müəyyən məşğəllərdə həmçinin gün rejiminin ayrı-ayrı hissələrinə riayət olunmaqla uşaqlara mənimsədilir. Bu dövr yaş qrupu uşaqlarda modelləşdirmə, sxemləşdirmə, ümumiləşdirmə, qruplaşdırma və s. bacarıqlar formalaşdırılır. Məktəbə qədər yaş dövrü uşaqlarda artıq müqayisə bacarıqları, müşahidəçilik bacarıqları formalaşmağa başlayır. 3-6 yaş dövrü uşaqlarda bu fəaliyyət, xüsusən təsviri fəaliyyət və ətraf aləm məşğəllərində sərbəst fəaliyyətə gətirib çıxardır ki, həmin məşğəllər hava əlverişli olduğu şəraitdə həyətyanı sahələrdə təşkil olunması daha məqsədə uyğundur. Çünki uşaqlar görərək, toxunaraq, hiss edərək öyrənməyi daha tez bacarır və daha çox sevirlər. Bu yaş dövrünün xüsusiyyətləri uşaqların həm nitqində, həm də ümumi inkişaflarında da özünü göstərə bilir. Biz bu yaş dövründə uşaqlarda normal inkişafla yanaşı, həmçinin uşaqlara nitqində müəyyən qüsurlara, həmçinin inkişaf ləngimələrinə rast gələ bilərik. Bəs bu yaş dövründə ən çox rast gələnən nitq qüsurları və inkişaf ləngimələri hansılardır? Bir cəmiyyətdə yaşayırıqsa, burada həm normal inkişafda olan üzvləri olacaq, həm də normal inkişafdan kənara çıxmaları olan üzvlərlə biz qarşılaşacağıq. Və bu kənar çıxmaların da elə biz əsasını kiçik yaşlarda görürük, xüsusilə də elə 3-6 yaş dövründə biz kənar çıxmaları artıq müşahidə edə bilərik. Çünki artıq 3 yaşın uşaqların nitqi formalaşdığı üçün, onlar özlərini tam ifadə etməyi bacardıqları üçün, normalda da bunu hər kəs bildiyi üçün artıq biz uşaqda nitqin olmadığını görəndə başa düşməliyik ki, sadəcə onda nitq qüsuru yox, digər hər hansısa bir inkişaf problemləri, inkişaf patologiyaları müşahidə edə bilərik. Ən yüngül versiyada biz inkişaf ləngimələrindən burada danışacağıq. Təbii ki, digər patologiyalar özünü daha yüksək bir uza verdiyi üçün digərləri valideynlər tərəfindən daha tez bəlli olur, onlar daha tez aşkarlaya bilirlər. Lakin bu ləngimələri valideynlər ölçməkdə biraz çətinliklər çəkə bilirlər. Ona görə də bu ləngimələri ölçməyi bacarmaq üçün ilk öncə onlar normal inkişaf qaydalarına bələd olmalıdırlar. Ona görə də mən biraz bu barədə xüsusilə vurğulamaq istəyirəm. Əsas bir neçə nüansı qeyd eləmək istəyirəm ki, məhz 4-6 yaş, 3-6 yaş aralığında artıq uşaqlar kiçik və böyük motorikanın inkişafı tam təmin olunmalıdır. Yəni onlar qayçını rahat tutub kəsməyə bacarmalıdır. Kiçik parçaları əlləri ilə iki barmağın arasında götürməyi bacarmalıdırlar. Bəzən olur ki, uşaqlar əllərindən, yəni kiçik motorikasından istifadə eləməkdə çox çətinlik çəkirlər. Bu çətinlik özünü təbii ki, psixi proseslərdə də özünü göstərəcək. Əgər motorikada müəyyən qədər problemlər varsa,
Demek həmin uşağın psixi proseslərində, yəni diqqətində, hafizəsində, təfəkküründə, təxəyyülündə, qavramasında bu kimi proseslərin hər birində biz problemlər müşahidə edə biləcəyik. Və bunun üçün də xüsusi metodlardan valideynlər istifadə etməlidirlər ki, bunu inkişaf elətdirə bilsinlər. Daha sonra biz 4-3-6 yaş aralığında, 3-4-5 və 6 yaşlarında uşaqlar artıq müəyyən qədər söz sahibi olmalıdırlar. Yəni söz ehtiyatı onlarda, lüğət ehtiyatı mövcud olmalıdır. Xüsusilə artıq 5 yaşına qədər artıq uşaqlarda 2500 söz, hətta 6 yaşında artıq 3500 sözə qədər söz ehtiyatları mövcud olmalıdır ki, onlar ilk öncə özləri haqqında düzgün məlumatı verə bilsinlər. Bəzən uşaqlarımız 6 yaşına gəlir çatır və yaxud da ki 5 yaşına çatır, hələ də özləri haqqında tam məlumata sahib deyillər. Bu, təbii ki, valideynlər tərəfindən xüsusilə də evdə öyrədilməlidir. Onların nitqinin inkişaf elətdirilməsi üçün eyni zamanda bu təkcə yenə deyirəm, nitqi yox, digər bütün psixi proseslərin hər birini inkişafına dəstək olacaqdır. Daha sonra uşaqlar geniş cümlələr qurmağa artıq keçməlidir. Biz keçən verilişdə də qeyd etdik ki, artıq 3 yaşında olar 3 sözlü cümlələrdən istifadə edirdilərsə, artıq 3 yaşından sonra 4 yaş və 5 yaş, 6 yaşına gəlib çatana qədər artıq uşaqlar öz sözlərini, öz cümlələrini genişləndirməyi bacarmalıdırlar. Artıq 3 sözdə yox, yəni qısa şəkildə yox, geniş şəkildə özlərini ifadə eləməyi, öz ehtiyaclarını ifadə etmək üçün, qarşılaya bilmək üçün nitqlərindən geniş şəkildə istifadə eləməyi bacarmalıdırlar. Məlum olunduğu kimi artıq yəni uşaqlarda normal inkişafla artıq atipik inkişafın fərqləri göz önündədir. İstərdim ki, yəni sujet haqqında mütəxəssislərimiz öz fikirlərini bildirsinlər. Təbii ki, burada Almaz xanım çox geniş şəkildə məsələlərə toxundu və qeyd etdi ki, hər bir valideyn öz uşağını ətrafdakı uşaqlarla müqayisə etməklə oradakı prosesləri, yəni onda baş verən prosesləri və yaxud da onun inkişafındakı hansı deyək gecikmələr var, onu müşahidə edə bilər. Təbii ki, biz belə deyək, normal psixi inkişaf göstəriciləri olan uşaqlarla daha rahat işləyə bilirik. Və istər məktəbə qədər təhsil müəssisələrində, istər evdə ailələrində, təbii ki, normal inkişaf gedən uşaqların fəaliyyəti qurmaq, tənzimləmək, onlarla ünsiyyəti normal təmin etmək, onları normal həyata adaptasiya etmək, bu proseslər bir o qədər çətinlik yaratmır. Təbii ki, bu proseslərin özünü də belə deyək, marifli şəkildə həyata keçirsək daha yaxşı olar. Amma təbii ki, atipik inkişafı olan uşaqlarından isə ayrıca xüsusi, mən düşünürəm ki, Almaz xanım işləmək lazımdır, elə deyilmi? Yəni, təbii ki, Almaz xanımın sahəsi olar, Almaz xanım bu istiqamətdə öz fikirlərini bölüşəcək tamaşaçılarımızla. Bəli, uşaqlar öz yaş xüsusiyyətlərinə, normal uşaqlar öz yaş xüsusiyyətlərinə uyğun fəaliyyətləri özlüyündən icra eləməyi bacarırlarsa, artıq biz atipik inkişafda normadan kənara çıxması olan uşaqlarda artıq biz bunları özlüyündən idarəsini görməyəcəyik və biz də artıq üzərimizə düşən yük burada ondan ibarətdir ki, xüsusilə də valideynlərin üzərindən düşən yük bundan ibarətdir ki, o uşaqları normal inkişafa çatdırmaq üçün müəyyən cəhdlər göstərmək və bu cəhdləri göstərmək üçün də təbii ki, məlumatlı olmaq lazımdır və biz
həmin uşaqların idrak fəaliyyətlərindən başlayaraq ta nitqinə qədər, sosiallaşmasına qədər bütün prosesləri inkişaf elətdirmək üçün müəyyən prosesləri icra etməliyik. Mən bir sıra proqramlaşmış şəkildə belə deyim, bəzi şeyləri vurğulamaq istəyirəm. Valideynlərə bir tövsiyə baxımından qeyd etmək istəyirəm ki, məsəl üçün bizdə uşaqlarda artıq 4-5 yaşına qədər, artıq onlar 10-a qədər, 20-yə qədər hətta saymağı bacarmalıdırlar. Bəzən biz baxırıq ki, uşaqlar saymağı avtomatik şəkildə aparır. Yəni, məqsədli şəkildə saymaq yoxdur. Yəni, biz onları dayandırıb 5-dən sonra neçə gəldiyini soruşduqda, onlar bizə 6-nı deyə bilmirlər. Lakin 1-dən 10-a qədər əzbərdən saya bilirlər. Bu, o deməkdir ki, artıq burada məqsədyönlü deyil bu proses. Yəni, uşaqlar bunu avtomatik əzbərdən ifadə edirlər və biz bu əzbəri artıq uşaqda müəyyən problemin olduğunu başa düşəcəyik bu əzbərdən. Ona görə də xüsusilə tövsiyə eləmək istəyirəm ki, bu tip vəsaitlərdən istifadə olunsun və onlar saymağı bir-bir öyrənsinlər və bir-bir öyrəndikdə məqsədli şəkildə birini digər tərəfə çevirdikdə, bir dairəni digər tərəfə çevirdikdə, onlar başa düşürlər ki, bu birdir. Yəni, hər birini bircə-bircə öyrəndikdə o məqsədli saymağa nail ola bilər. Yəni, biz normal inkişafda olan uşaqlarda vəsaitlərdən istifadə eləməyə çox da ehtiyac duymasaq belə, normadan kənarda olan inkişafda mütləq şəkildə, mütləq əyani vasitələrdən istifadə etmək lazımdır. Biz sadəcə sözlü olaraq onlara nəyisə öyrədə bilmərik və hər zaman bizim əlimizin altında əyani vasitələr olmalıdır. Xüsusilə də nitqin inkişafında mən ifadə eləmək istəyirəm ki, uşaqlarda nitqin inkişafında artıq cümlənin genişlənməsi az öncə də vurguladığım kimi lazım olur. Bu genişləndirməni necə ifadə edə bilərik? Biz uşaqlarda genişləndirməni necə apara bilərik? Bu tipdə vəsaitlər əldə etməliyik və bu vəsaitlər sayəsində uşaqlara ətraflı geniş mülahizələr aparmağı bacarmalıyıq. Əgər bizim uşağımız 5 yaşındadırsa və 2 sözlü cümlələr qurursa, yəni o bu şəkildə baxanda uşaq durdu deyirsə, biz orada onun cümləsini daha da artırmağı ifadə etməliyik. Uşaq hardan durdu? Uşaq yuxudan durdu, məsələn. Uşaq niyə yuxudan durdu? Uşaq məktəbə getmək üçün yuxudan durdu. Məsələn, bu şəkildə onu suallar verərək onun nitqini ifadə etməyi, ifadəliliyini artırmağı biz təbii ki, təmin etməliyik. Bundan əlavə, onun dünya görüşünü artırmaq üçün xüsusi məkanların, ayrı-ayrı məkanlarda, həmin məkanlarda hansı proseslərin icra olunduğunu ifadə etmək üçün də təbii ki, biz bəzi materiallardan istifadə etməliyik ki, məsəl üçün, burada biz gördüyümüz xəstəxana şəraiti, məsəl üçün, biz nə üçün xəstəxanaya gedirik, bu kimi uşağa düşündürücü, məntiqi təfəkkürünü inkişaf etdirici suallar yönətməliyik. Təbii ki, bu inkişaf ləngiməsində biz bu zaman müsbət nəticələr ala bilərik, lakin bizim biraz ağır patologiyalarımız olduqda uşağın inkişafı hansı yaş prosesində dayanıbsa, o yaş prosesindən inkişafı dəstəkləmək üçün müəyyən tədbirləri görməyə daha çox səy göstərməliyik. Daha sonra uşaqların diqqətindən mən xüsusilə danışmaq istəyirəm. Bu yaş dövründə, xüsusilə də 3-6 yaş dövründə uşaqlarda son zamanlarda da daha çox diqqət əksikliyi problemi artmağa başlayıbdır. Və bu diqqət əksikliyini təbii ki, artıran proseslər var. Dövrümüzün inkişafı nəticəsində, texnologiyaların inkişafı nəticəsində, qidaların geninin dəyişməsi nəticəsində, ekoloji mühitin dəyişməsi nəticəsində uşaqlarda diqqət əksikliyinin artmasını daha çox müşahidə edirik. Və bu diqqət əksikliyinin təbii ki, artmasını müşahidə edirsə, aradan qaldırmaq üçün də valideyn öz üzərinə düşən bəzi işləri icra etməyi bacarmalıdır. Bunun üçün uşaqlarda eynilik və fərqlilik prosesini icra etməyi bacarmalıdır. Yəni, uşaqlar artıq eyni və fərqli olan ayrı-ayrı nüansları bir-birindən ayırmağı bacarmalıdır. Daha sonra digər vəsaitimiz var. Biz bu vəsait vasitəsilə əslində bu, yenə deyirəm, motorikanın inkişafı üçün çox vacibdir. Diqqətini inkişaf elətdirərik burada. Uşaqlara rəngləri tanıtdıra bilərik ki, artıq bizim uşağımız 4 yaşındadırsa, harada 8-ə yaxın rəngi ifadə eləməyi bacarmalıdır. Rənglərin ifadəsini uşaqlarda formalaşdıra bilərik. Eyni zamanda onların formalarını iki eyni vəsaitin, məsəl üçün, iki eyni vəsaitin arasındakı fərqini izah edə bilərik. Biri necədir, biri qalındır, biri incədir, məsəl üçün. Və yaxud da ki, qalınlığını eyni götürək. İkisi də qalındır, bəs bura arasındakı fərq nədir? Biri daha
hündürdür, biri daha alçaqdır. Və yaxud da ki, birinin rəngi sarıdır, birinin rəngi mavidir. Bu şəkildə fərqləndirmə və yaxud da eyniləşdirmə xüsusiyyətləri ilə uşaqlarda biz təfəkkürünü də, təxəyyülünü də, diqqətini də qavramasını, yəni də ümumilikdə bütün psixi proseslərin hər birini inkişaf elətdirə bilərik. Motorikanın inkişafı üçün də bunlardan istifadə edirik. Bu kubikləri üst-üstə yığmaq vasitəsilə uşaqlarda nə qədər kubiki üst-üstə yığa bilir, bu artıq onların motorikasını və konsentrasiyasını, diqqətini inkişafı üçün bizə çox vacib bir nüansdır. Yəni hər birini kənara çıxmadan sərbəst şəkildə uşaq düzə bilirsə, üst-üstə qoya bilirsə, bu onların diqqətinin normal səviyyədə olduğundan bizə xəbər verir. Daha sonra bunları biz boy sırasına görə uşağa düzdürə bilərik. Yəni ki, ən böyükdən ən balacaya qədər bunları düz kimi komanda verdikdə, yəni bu mürəkkəb komandanı artıq 6 yaşındakı uşaq sərbəst şəkildə icra etməyi bacarmalıdır. Bizdə 6 yaşındakı uşaq bu mürəkkəb komandanı başa düşmürsə, necə gəldi, düzülürsə, demək artıq biz onda problemləri görəcəyik. Müəyyən qədər ləngimələri və yaxud da ki, psixi prosesdə müəyyən pozulmaları müşahidə edə bilərik. Yəni, bu tip vəsaitləri bəzən valideynlər oyun gözü ilə baxırlar və çox da uşaqlarına vaxt ayıra bilmirlər, yəni bunlardan istifadə edə bilmirlər. Mən xüsusilə demək istəyirəm ki, belə öyrədici vəsaitləri məqsədə uyğun şəkildə alıb istifadə eləməyi bacarsalar, əslində onların uşaqlarında heç inkişaf ləngimələri olmaz, onun qarşısını da ala bilərlər, yəni sonradan qazanılma inkişaf ləngimələrinin qarşısını ala bilərlər. Təbii ki, burada artıq müəyyən patoloji problemlər varsa, beyində gedən müəyyən üzvü pozulmalar və yaxud da ki, lokal pozulmalar varsa, burada təbii ki, onlar artıq həkimə müraciət etməlidirlər və müəyyən müalicə vasitəsilə eyni zamanda müalicə və təlimi qarşılıqlı aparmaq şərti ilə. Bəzən valideynlər uşaqlardakı patologiyanı görürlər və həkimə müraciət edirlər, həkim sadəcə müalicəsini alırlar, artıq təlimə yönətmirlər. Amma valideynlər burada bəzi bir nüansı qaçırırlar ki, o həmin yaş dövrlərində itirdikləri prosesi bərpa etmək üçün təlimə getməlidir. Yəni, uşaq təlim almalıdır. Özü və yaxud da ki, mütəxəssis tərəfindən çox yaxşı olar ki, mütəxəssis yardımı ilə təlim alsınlar. Bu təlimin vasitəsilə eyni zamanda medikamentoz müalicə vasitəsilə belə deyək, kompleks şəkildə aparılan biz işdən yüksək nəticə əldə edə bilərik. Sağ olun, elə mən də düşünürəm ki, qonaqlarımızın hər biri, yəni mütəxəssislərimizin hər biri bu mövzu ətrafında çox faydalı məlumatları bizlərlə bölüşdülər. Yəni valideynlər həmçinin yəni bu dövr haqqında psixoloji inkişaf necə olmalıdır, psixoloji qanunlu uyğunluqlar nədir, bunlar haqqında biliklərə yiyələndilər. Eyni zamanda normal inkişaf necə olmalıdır və inkişaf ləngiməsi necə olmalıdır, onların fərqini öyrəndilər və ən əsası da valideynlər bu bilikləri bilməklə, yəni uşaqların tərbiyəsinə də artıq daha bilikli şəkildə yanaşacaqdılar. Yəni bu baxımdan düşünürəm ki, verişimiz yəni hər kəs üçün maraqlı oldu. Çox sağ olun, sizlərin də hər birinizə gəldiyiniz üçün təşəkkür edirəm.